Dekabrın 19-unda Fransanın paytaxtı Parisdə baş tutacaq 19-cu Uşaq Avroviziya mahnı müsabiqəsinə ölkəmiz 3 illik fasilədən sonra yenidən qoşulub. Müsabiqədə Azərbaycanla yanaşı bir sıra ölkələr, o cümlədən Ermənistan da iştirak edir. Ermənilər artıq sosial şəbəkələrdə təmsilçilərinin təbliğatını aparmağa başlayıblar. Ermənilər paylaşımı ilə Azərbaycan dilində edərək Azərbaycandan səs istəyiblər. Əziz Azərbaycanlılar, bir-birimizə nifrət etdiyimizi bilirəm, amma müsabiqə hamımızı birləşdirməlidir. Ermənistan və Malinanı dəstəkləyin. Biz də Sona Əzizova və onun O Günlərdən Biri adlı sihirli balladasını dəstəkləyəcəyik. Uğurlar Ermənistan və Azərbaycan deyə sosial şəbəkədə erməni istifadəçilərdən biri yazıb. Səmimilikdən uzaq olan bu tip çağırışlara dəstək verən ermənilər heç də az deyil. Erməni xissətləri onları bir-iki səs qabağa salmaq üçün əllərindən gələni etməyə vadar edir. Və ya son günlər siyasi arenada sülh və münasibətlərin normallaşdırılması istiqamətində atılan addımlardan bəri cəsarətləniblər. Qeyd edək ki, müsabiqədə ölkəmizi Sona Əzizova One of Those Days, o günlərdən biri mahnısı ilə təmsil edir.